Məşhur bəyin uğurlanması, yaramaz, tütək səsi, yoxlama, fəryad kimi bir çox filmlərin rejissoru Vaqif Mustafayev uzun illər Space televiziyasındakı tutduğu vəzifədən istifa verib. Bildirilir ki, 2006-cı ildə kanala rəhbərlik edən kino rejissor Vaqif Mustafayev istifa ərizəsi yazaraq kanalı tərk edib. Beləcə, Mustafayev 15 il çalışdığı kanalla yollarını ayırıb. İlkin Əsənli, Baku TV.